Rüblük əsaslı həyata keçirilən tədqiqat Muxtar Respublika üzrə ümumilikdə 700 ev təsərrüfatını əhatə edir. Seçmə üsulu ilə aparılan müşahidənin əsas məqsədi əhalinin istehlak davranışını, gəlir mənbələrini, xərclərin istiqamətlərini və ailə büdcəsinin formalaşma xüsusiyyətlərini statistik baxımdan qiymətləndirməkdir. Muxtar Respublikada tədqiqatın hər Rüb Naxçıvanda 131, Şərur rayonunda 175, Babək rayonunda 88, Ordubad və Zülfa rayonlarının hər birində 87, Kəncərli, Şahbuz, Sədrək rayonlarının hər birində 44 olmaqla ümumilikdə 700 ev təsərrüfatında aparılır. Dövlət statistika orqanları tərəfindən büdcələrinin müşahidə olunan ev təsərrüfatına öz gəlir və xərclərinin usulunun aparıldıqlarına görə Muxtar Respublika üzrə seçməyə salınmış 7 ev təsərrüfatına rüblük dövrdə 21 min manat olmaqla il ərzində 84 min manat vəsait ödənilir. Tədqiqat çərçivəsində keçirilmiş ev təsərrüfatlarının gündəlik istehlak xərcləri, ərzaq və qeyri-ərzaq məhsullarına çəkilən vəsait, xidmətlərdən istifadə səviyyəsi, mənzil kommunal xərcləri, təhsil, səhiyyə, nəqliyyat və digər istiqamətlər üzrə məlumatlar toplanır. Eyni zamanda ailələrin pul və natura şəklində əldə etdikləri gəlirlər, məşğulluq vəziyyəti və sosial təminat göstəriciləri də öyrənilir. Bu missiya çox gözəl missiyadır. Demək, vərəqələrin evə çatdırılmasında bizə çox gözəl xidmətlər eləyirlər, bizə hər cür şərait yaradırlar. Yəni evdən çıxmadan vərəqələr bizə çatdırılır. Biz də o vərəqələri 15-14 gün ərzində doldurub yenidən idarəyə çatdırılmasına kömək eləyirik. Ailəmizdə 4 nəfərdən ibarətiyik. Ev təsərrüfatının müayinəsində iştirak edirik. Gündəlik xərclərimizi, gəlirlərimizi qeyd edirik. Düşünürük ki, bu məlumatlar ölkədə düzgün statistik göstəricilərinin hazırlanmasına və gələcək qərarların qəbuluna fayda verəcəkdir. Toplanan məlumatlar statistik emaldan keçirildikdən sonra əhalinin rifah səviyyəsinin qiymətləndirilməsi, sosial-iqtisadi göstəricilərin hesablanması, minimum istehlak səbətinin və digər makroiqtisadi göstəricilərinin təhlili, eləcə də dövlət sosial siyasətinin formalaşdırılması üçün mühüm informasiya bazası rolunu oynayacaq. Ev təsərrüfatlarının büdcə müayinəsinin çərçivəsində Babək rayonunda ümumilikdə 88 ev təsərrüfatı üzrə statistik müşahidə aparılır. Onlardan 44-ü Babək şəhərində, digər 44-ü isə Şəkərabad kəndində yerləşir. Bu müddət ərzində ərzaq və qeyri-ərzaq məhsullarının alınmasına və xidmətlərə çəkilən xərclərin, həmçinin şəxsi, həyətyanı və kənd təsərrüfatı fəaliyyətinin hədiyyə şəklində əldə olunaraq istehlak edilən məhsulların çoxu aparılır. Eyni zamanda geyim, mənzil, kommunal, səhiyyə, ev əşyaları üzrə xərclər, eləcə də digər gəlir mənbələri və əmək fəaliyyətinə dair ətraflı məlumatlar toplanılır. Seçmə tədqiqat zamanı respondentlər tərəfindən təqdim edilən bütün məlumatlar rəsmi statistika haqqında Azərbaycan Respublikasının qanununun tələblərinə uyğun olaraq tam məxfi saxlanılır və yalnız ümumiləşdirilmiş statistik nəticələrin hazırlanması məqsədi ilə istifadə edilir. Statistik müşahidə zamanı hər bir ev təsərrüfatı üçün 14 günlük monitorinq dövrü müəyyən edilir və bu müddət ərzində ərzaq və qeyri-ərzaq xərclərin alınmasına, xidmət xərclərində çəkilən xərclər, kənd təsərrüfatı, həyətyanı sahə və digər təsərrüfatlardan istehlak olunan məhsulların uçotu aparılır. Qeyd edək ki, ev təsərrüfatı büdcələrinin seçmə tədqiqatı beynəlxalq statistika təcrübəsinə uyğun olaraq mütəmadi şəkildə keçirilir və ölkədə əhalinin həyat səviyyəsinin, istehlak vərdişlərinin və sosial rifah göstəricilərinin monitorinqi baxımından əsas statistik müşahidələrdən biri hesab olunur. Sahil Əliyev, Namiq Abbasov, NTV Xəbər.